Ağsaqqallarımızın xahişini nəzərə alaraq Paris Mirtiyev təqdim edir. Yer havalarına, aşıq havalarına, yer aynacı, meydan aynacı, xəstə könlüm qar istəyir. Gecə gəlib sizə dağda. Uzaq zirvədə əyləşib, mahnı qoşun, bizə dağda. Sizə qurban mən tək üzü, həzalətə, xeyr üzü, gecə çıxıb üzə qalmaq, rəhbinin bəlmə alaq. Göy sinəmə xalış alaq, ölüb sinəm üstə qalaq, yetişsək sizə qalmaq, yetişsək sizə qalmaq. Yəni ki, bəlsiniz tək məqsəd varıqdır. Özəl el havalarınızı, qadar saxalarınızı, Aşina, güzel bir şey.
Kanalına abone olmayı unutmayın.